Sana var bay. Oğlum bırak şunları. Dövüş biz değil bırak. O an ağlar koyar. Xüsusi təyinatlı Fuad Tağıyev düşmənin onlarla canlı qüvvəsini 40-dan artıq kiçik təyinatlı avtomobilini məhv edib. Yaralı vəziyyətdə hərbiçi yoldaşlarını mühasirədən çıxarıb və döyüşə davam edib. Döyüş yoldaşları deyir ki, Fuad Tağıyev sanki hərbiçində olmuşdu. Sabirabad rayon Əkçələr kəndində dünyaya göz açan Fuad Tağıyevi qohumları Tağı kimi tanıyıb. Uzun illər hərbi dəniz qüvvələrində xüsusi təyinatlı kimi xidmət edir. Şuşa ətrafında xüsusi təyinatlılar hücuma keçən zaman şəxsi heyətin qorunması peşəkar döyüşçü olan Fuada tapşırılır. Oktyabrın 29-unda Şuşa ətrafında gedən döyüşlər zamanı qəhrəmancasına şəhid olub. Qeyri-adi döyüş qabiliyyətinə malik Fuad yaralansa da, ayağa qalxaraq sıldırım qayanı qalxmağa davam edib. Düşmənin atdığı mərmi qəhrəman döyüşçünün qaraciyərini dağıdıb. Döyüşçü yoldaşlarının bildirdiyinə görə, Fuad onlarla birlikdə ermənilərin 40-dan artıq kiçik təyinatlı avtomobillərini, 100-dən artıq canlı qüvvəsini məhv edib.